Bugün araşdırmaçı jurnalist Elmar Hüseynov'un qətlindən 17 il ötür. Onun məzarı Müsavat Partiyasının başkanı Arif Hacılı başda olmaqla ayrı-ayrı şəxslər tərəfindən ziyaret edilir. Hörmətli bəylər, əziz dostlar, bugün Azərbaycan jurnalistikasının ən parlaq simalarından biri, Azərbaycanda araşdırmaçı jurnalistikanın banilərindən biri, Azərbaycanda söz azadlığı, ifadə azadlığı və demokratiya uğrunda mübarizə aparan Elmar Hüseynovun qətlə yetirilməsindən 17 il keçir. Bu illər ərzində dəfələrlə bəyan edilib ki, Elmar Hüseynovun qətilləri tapılacaq, o qatillər cəzalandırılacaq. Ancaq bugünə qədər nə qətli törədənlər, nə qətlin sifarişçiləri haqqında hər hansı bir tədbir görülmüyüb. Elmar Hüseynov ona məxsus olan hər hansı başqa keyfiyyətlərə görə yox, məhz jurnalist fəaliyyətinə görə qətlə yetirilib. Azərbaycan cəmiyyətinin demokratiya istiqamətində inkişafına nail olmaq uğrunda apardığı mübarizəyə görə qətlə yetirilib. Söz və ifadə azadlığı yolunda xidmətlərinə görə qətlə yetirilib. Təəssüf ki, bugün mövcud olan rejim, Əliyev rejimi, Elmar Hüseynovun qətlindən sonra da söz və ifadə azadlığını hər gün qətlə yetirməkdə davam edir. Və bu yaxınlarda qəbul olunan mətbuat haqqında qanun onsuz da mətbuatın məhdud olan hüquqlarını bir qədər də məhdudlaşdırdı. Jurnalistlər təqib olunur. Qazet bir mədəniyyət növü kimi faktiki sıradan çıxıb. İndi ictimai diskussiyalar yalnız sosial media üzərindən aparılır və yeni mətbuat qanununa görə blogger kimi fəaliyyət göstərən, sosial mediada fəaliyyət göstərən, internet resursların üzərindən informasiya yaymağa çalışan şəxslərin, jurnalistlərin, həm peşəkar, həm həvəskar jurnalistlərin fəaliyyətini məhdudlaşdırmaq üçün tədbirlər görülür. Ancaq Azərbaycan cəmiyyəti mübarizəsini davam etdirir. Azərbaycan xalqı Elmar Hüseynovun xatirəsini unutmur. Onun yolunu davam etdirən jurnalistlər Azərbaycan cəmiyyəti arasında ən nüfuzlu adamlardır. Onların sayı nə qədər azalsa da, onların nə qədər sıxışdırılsa da, onların bir hissəsi Azərbaycanı tərk etməyə məcbur olsa da, burada bir çoxları öz peşə fəaliyyətlərini yerinə yetirmək üçün imkanlardan məhrum edilsə də, ancaq bu sənəti yaşadırlar. Azərbaycanda demokratiya və azadlıqlar uğrunda öz mübarizələrini davam etdirirlər. Cəmiyyətin demokratikləşməsi istiqamətində töhfələr verirlər. Əslində, jurnalistlərin işi Elmar Hüseynovun işini davam etdirmək, onun yolunu davam etdirmək kimi qəbul edilməlidir. Mən əminəm ki, Azərbaycan xalqı bütün baskılara, bütün təzyiqlərə, həbslərə, qətillərə baxmayaraq, ölkədə demokratik bir cəmiyyət, hüquqi bir dövlət yaratmağa nail olacaq. Və mən əminəm ki, həmin vaxt Elmar Hüseynovun qatilləri də, bu qətlin sifarişçiləri də üzə çıxacaq və qanun qarşısında cavab verəcək. Elmar Hüseynovun xatirəsi bizim qəlbimizdə daim yaşayacaq. Müsavat Partiyası adından, öz adımdan Azərbaycanda söz və ifadə azadlığına hörmətlə yanaşan hər kəs adından bugün burada Elmar Hüseynovun xatirəsini yad edirik və əminliklə qeyd edirik ki, bugün Elmar Hüseynovun işi dayanmayıb, müqavimət davam edir və hökmən bu müqavimət xalqın, cəmiyyətin qələbəsi ilə başa çatacaq. Bugün Rusiya-Ukrayna cəbhəsində gedən hadisələr, Rusiyanın təcavüzkar müdaxiləsi,
Rusiyanın törətdiyi hərbi cinayətlər səbəbiylə Ukraynada çoxsaylı mülki şəxslərin, hərbi qulluqçuların həlak olması və bu fonda elə Rusiyada, Belarusda mətbuat işçilərinə qarşı, demokratiya uğrunda mübarizə aparan insanlara qarşı da təqiblərin, təzyiqlərin həyata keçirilməsi, mətbuat orqanlarının bağlanması göstərir ki, avtoritar rejimlərin, diktator rejimlərinin ən çox qorxduğu peşə sahibləri jurnalistlərdir. Ən çox qorxduğu sahə azad mətbuatdır, söz və ifadə azadlığıdır. Elmar Hüseynov bu yolda öz həyatını qurban verdi və Azərbaycanda çoxsaylı jurnalistlər var ki, bu yolda öz həyatlarını qurban verməyə, azadlıqlarını qurban verməyə hazırdırlar və bu bizdə ümid yaradır ki, biz hökmən məqsədlərimizə nail olacağıq. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Ümid edirik ki, çox uzaq olmayan gələcəkdə Elmar Hüseynovun qatilləri və bu qətlin sifarişləri tapılacaq və qanun qarşısında cavab verəcək. 17 il bundan əvvəl bugün Elmar Hüseynova atılan güllə azad sözə, azad fikrə atılan güllə idi. Həmən güllə Elmar Hüseynovu fiziki olaraq aramızdan aparsa da, onun arzuları, istəkləri hələ də onun yoldaşları tərəfindən, həmkarları tərəfindən davam etdirilməkdə, həyata keçirilməkdədir. Çünki dünyada həqiqətdən daha deyək ki, möhkəm olan, həqiqətdən daha sərt olan bir söz yoxdur. Hər söz həqiqi olduqda daha çox təsir eləyir. Məhz həmən təsirlərin nəticəsində Elmar Hüseynovu hakimiyyət aradan götürüldü və bugünə qədər də onun qatilləri tapılmır. Amma Elmar Hüseynovun jurnalist həmkarları, onun içərisində azad düşüncəli olan jurnalistlər onun işlərini bu gün də davam elətdirirlər və əminliklə deyə bilərik ki, bu ideya azad söz, azad fikir söyləmək ideyası Azərbaycanda heç bir hakimiyyət tərəfindən boğula bilməyəcək və nəhayət Elmar Hüseynovun başladığı və ondan əvvəl başlanan azad söz, azad fikir söyləmək haqqında olan Azərbaycan cəmiyyətinin bir hissəsi olan jurnalistlər artıq bu məqsədləri həyata keçirmək üçün bütün imkanlarını ortaya qoyacaqlar. Elmar Hüseynova Allahdan rəhmət diləyirəm və onun ideyalarını davam elətdirəcək, davam elətdirən jurnalist dostlarına da can sağlığı arzulayıram. Allah rəhmət eləsin.